Hər vaxtımız xeyir. Bugünkü mövzumuz cümlə və cümlə üzvləridir. Cümlə üzvlərindən cümlənin baş üzvləri. Cümlə ümumiyyətlə nədir? Cümlə bitmiş fikir ifadə edən sözə və ya söz birləşməsinə deyilir. Deməli, bitmiş bir fikir ifadə edən sözə və ya söz birləşməsinə biz nə deyirik? Cümlə deyirik. Cümlə necə yaranır bəs? Cümlə necə yaranır? Cümlə sözlərin və yaxud da söz birləşmələrinin məna və qrammatik cəhətdən birləşməsindən yaranır. Yəni müəyyən sözlər, bir qrup sözlər və ya söz birləşmələri həm məna, həm qrammatik cəhətdən əlaqələnərək cümləni formalaşdırır, cümləni yaradır. Cümlə nəyə xidmət edir? Cümlə insanlar arasında fikir mübadiləsi etməyə xidmət edir. Yəni sual vermək, məlumat almaq, cavab vermək və s. Yəni məlumat mübadiləsində əsas rol oynayır. Cümlə bitmiş fikir ifadə edir dedik və cümlənin qrammatik əsası olur. Qrammatik əsası. Cümlənin qrammatik əsası deyəndə nəyi nəzərdə tuturuq? Mübtədə və xəbəri nəzərdə tuturuq. Cümlənin qrammatik əsası deyəndə mübtədə və xəbəri nəzərdə tuturuq. Və cümlələrdə 2 və ya daha artıq qrammatik əsas ola bilər ki, biz bunu mürəkkəb cümlələrdə görəcəyik. Deməli, cümlənin quruluşca növlərindən danışaq ilk olaraq. Cümlənin quruluşca neçə növ olur? 2 növ. Sadə və bir də mürəkkəb. Mürəkkəb. Deməli, mürəkkəb cümlələrdə cümlənin 2-dən artıq qrammatik əsası ola bilər. 2-dən artıq. Sadə cümlələrdə isə 1 qrammatik əsas olur. Qrammatik əsas nə oldu uşaqlar? Yəni mübtədə xəbəri. Cümlədə mübtədə xəbərin olması onun qrammatik əsası olmalı. Qrammatik əsasıdır. Və bir sözdən də ibarət olan cümlələr görə bilərik. Bir sözdən, sual ola biləcək ki, bir sözdən ibarət cümlələr yoxdur, var. Yəni xəbərli şəkilsini qəbul edibsə o cümlədir. Məsələn, tezdir. Tezdir sözü bir sözdən ibarət cümlədir. Nəyə görə? Dırdır xəbərli şəkilçisi var ona görə. Buna nə deyirik? Buna deməli cümlə deyirik. Və biz keçəndə qeyd edəcəyik sadə cümlənin növlərini keçəndə qeyd edəcəyik ki, cümlələr, sadə cümlələr bir qrammatik əsasdan, yəni yalnız ya mübtədədən də ibarət ola bilər, yalnız xəbərdən də ibarət ola bilər. Çünki qrammatik əsas deyəndə nəyi nəzərdə tutuq? Mübtədə xəbər nəzərdə tutuq. Və cümlələrdə yalnız mübtədədən də ibarət ola bilərlər, yalnız xəbərdən də ibarət ola bilərlər. Bu tip cümlələr görəcəyik. Cümlə üzvləri. Cümlə üzvləri, cümlənin 2, yəni 5 üzvü var. İkisi baş üzvlər adlanır, 3-ü İkinci dərəcəli üzvlər adlanır. Baş üzvlərə nələr daxildir? Baş üzvlərə daxildir mübtədə, bir də xəbər. Mübtəda nədir bəs? Mübtəda. Mübtəda nədir? Mübtəda cümlənin baş üzvüdür. Haqqında danışılan şəxsi və ya əşyanı bildirir. Nə deməkdir bu? Mən gedirəm. Nə edirəm? Gedirəm. Kim mən? Görürsünüz, haqqında danışılan kimdir mənə? Deməli, mübtədə haqqında danışılan şəxsi və yaxud əşyanı bildirəcək. Otaq soyuqdur. Necədir soyuqdur? Nə otaq? Görürsünüz, haqqında danışılan əşyanı bildirdi. Mübtədə haqqında danışılan şəxsi əşyanı bildirəcək və mübtədə kim, nə, hara suallarından birinə cavab verəcək. Kim sualına da, hara sualına da, nə sualına da cavab verə bilər. Və mübtəda qrammatik cəhətdən ən müstəqil cümlə üzvüdür. Heç bir cümlə üzvündən asılı deyil. Biz cümlə üzvlərindən danışanda orada sintaktik əlaqələrdən danışacağıq. Bir cümlə üzvünün digər cümlə üzvündən asılılıq məsələsindən danışacağıq. Və mübtədə elə bir cümlə üzvüdür ki, müstəqildir. Heç bir cümlə üzvündən asılı deyil. Nəyə görə uşaqlar? Biz mən gedirəm cümləsini yazdım ha. Biz dedik, burada uzlaşma əlaqəsi var. Mübtədə və xəbərdə uzlaşma əlaqəsi var. Və uzlaşma əlaqəsində birinci tərəfə əsas deyirdik, ikinci tərəfə aslı deyirdik. Bilirsiniz nəyə görə? Çünki mübtədə elə bir cümlə üzvüdür ki, heç bir cümlə üzvündən aslı deyil. Müstəqil cümlə üzvüdür. Ona görə burada birinci tərəf əsas, ikinci tərəf aslı deyirdik. Amma qalan digər söz birləşmələrində biz nə deyirik? Deyirik ki, uzlaşma əlaqəsi xaricində də uzlaşma əlaqəsini çıxdırmaq şərti ilə digər söz birləşmələrində biz nə deyirik? Deyirik, ikinci tərəf əsaslı, birinci tərəf aslıdır. Burada da nəyə görə birinci tərəf əsas oldu? Çünki mübtəda elə bir cümlə üzvüdür ki, ən müstəqil cümlə üzvüdür. Heç bir cümlə üzvü tabi olmur, amma digər cümlə üzvlərini özünə tabi eləyə bilir. Bəs mübtədanın ifadə vasitələri nədir? Cümlədə mübtədə müxtəlif nitq hissələrlə ifadə olunur, sözlərlə ifadə olunur. Bax, mən gedirəm cümləsində mübtədənin ifadə vasitəsi nədir? Yəni morfoloji olaraq mən nədir? Əvəzlikdir. Deməli, burada mən mübtədədir, mübtədadır daha doğrusu və nə ilə ifadə olunub? İfadə vasitəsi nədir? Əvəzlikdir. Sonra otaq soyuqdur. Mübtədanı tapırıq. Nə soyuqdur? Otaq soyuqdur.
Otaq nə ilə ifadə olunub? İsimlə. Deməli, mübtəda isimlə ifadə olunub. İfadə vasitəsi isimdir. İfadə vasitəsi deyəndə biz hansısa bir söz birləşməsi ilə ifadə olunduğuna baxırıq, nitq hissəsi ilə ifadə olunduğuna baxırıq. Bax, bu kimi məsələlərə diqqət yetiririk. Sonra biz mübtədanın OB əvəzliklərindən ifadə olunduğu məsələsindən danışdıq. Əgər mübtəda OB əvəzliklərindən ifadə olunursa, ondan sonra vergül qoyulacaq. Məsələn, deyirəm ki, istisna məqamlarını biz əvəzlikdə danışmışıq. Əgər o qayda yaddan çıxıbsa, hökmən gedib OB əvəzliklərində vergülün işlədilməsi məsələsi var. O videonu tapırsınız və yaxud o qaydanı tapırsınız. Həmin qaydada OB əvəzliklərindən sonra nə zaman vergül qoyulur, nə zaman vergül qoyulmur məsələsinə diqqət yetirirsiniz. Çünki bu hissədə bizə yenə lazım olacaq. Məsələn, yazaq ki, bu mənim qardaşımdır. Qardaşımdır. Kim bu? Burada kim sualına cavab verdi? Özündən sonra nə gəlib? Əvəzlik gəlib. Əvəzlik gəldiyinə görə vergül qoymayacağıq. Sadəcə bu nümunəni burada verirəm ki, sizə aydın olsun. Orada danışdığım, əvəzlikdə danışdığım məsələlər. Amma baxın, deyirəm ki, bu bacımdır. Bu bacımdır. Kim bu? Kim sualına cavab verir? Özündən sonra vergülün işlədilməməsinə maneçilik törədən bir məsələ yoxdur ki, yoxdur. Ona görə burada buradan sonra vergül qoyacağım. Bu da belə. Sonra biz mübtədadan nədən danışacağıq? Dedik, mübtəda müstəqil cümlə özüdür və heç bir cümlə özü ilə asılı olmur. Amma cümlədə əlaqəyə girmə məsələsi var, sintaktik əlaqəyə. Cümlədə xəbərlə sintaktik əlaqədə olur, bir də təyinlə sintaktik əlaqədə olur. Xəbər və təyinlə. Və hər ikisini də özünə tabe edir. Hər ikisini də özünə tabe edəcək. Məsələn, yazıram ki, nə yaza bilərəm? Qırmızı kitab mənimdir. Mənimdir. Kimindir? Mənimdir. Mənim olan nədir? Kitabdır. Hansı kitabdır? Qırmızı kitabdır. Burada mübtəda həm təyinlə sintaktik əlaqəyə girib, həm də xəbərlə. Xəbərlə dedik, uzlaşma əlaqəsində olacaq. Mübtəda və xəbərin arasında həmişə nə əlaqəsi olur uşaqlar? Uzlaşma əlaqəsi olur. Və o xəbərdən mübtədaya doğru göstəriləcək. Təyinlə mübtəda arasında yenə yanaşma əlaqəsi olacaq. Yanaşma əlaqəsi olacaq və burada da yenə əsas tərəf nə olacaq? Kitab sözü olacaq. Nəyə görə? Çünki kitab mübtədadır və mübtəda müstəqil cümlə özüdür. Heç bir cümlə özündən asılılıq yoxdur. Burada da ox qırmızıdan kitaba doğru göstəriləcək. Və qırmızı kitab birləşməsində təyinlə mübtəda arasında hansı əlaqə olacaq? Yanaşma əlaqəsi. Çünki heç bir qrammatik göstərici yoxdur. Əlaqələrin qrammatik göstəricisi nə idi? Hal şəkilçiləri idi, mənsubiyyət idi, xəbərli şəkilçisi idi. Burada görürsünüz, heç bir mənsubiyyət şəkilçisi ilə, şəxs xəbərli şəkilçisi ilə və ya hal şəkilçisi ilə əlaqələnmə olmadığına görə buna nə deyirik? Deyirik ki, yanaşma əlaqəsi var təyinlə mübtəda arasında. Sonra mübtədanın ifadə vasitələrinə baxa bilərik ki, mübtəda müxtəlif nitq hissələri ilə ifadə oluna bilər, söz birləşmələrindən ifadə oluna bilər. Məsələn, bayaqları isimlə, əvəzliklə ifadə olunması məsələsindən danışdıq. Sonra deyək ki, xəstə bizə gəldi. Nə etdi, gəldi? Kim xəstə? Görürsünüz, burada xəstə mübtədədir. Nə ilə ifadə olunub? Sifətlə. İfadə vasitəsi sifətdir. Sonra onun qələmi yaşıldır. Necədir? Yaşıldır. Yaşıl olan nədir uşaqlar? Onun qələmidir. Onun qələmi mübtədadır və nə ilə ifadə olunub? Onun qələmi ismi birləşmə ilə. İsmi birləşmə ilə. Üçüncü növ ismi birləşmə ilə. Yəni ismi birləşmədə desəniz kifayətdir. Və mən orada üçüncü növü də əlavə olaraq qeyd eləyirəm.